Sərdar bəy, bu neft məsələsinə də prezident toxunmuşdu. Yəni neftin bitməsi ilə bağlı, fəlakət olacağı ilə bağlı. Yəni bu məsələ əslində hardasa bir 15 il qabaq mətbuatda neftin bum olan gələn vaxt 94-cü ildə neft kontraktları imzalananda proqnozlar 11-ci ildə neftin maksimal həddə çatacağını və ondan sonra aşağı düşəcəyinə bağlı proqnozlar var idi. Sonradan biraz da qaz zad əlavə kəşf olundu, amma buna baxmayaraq qabaqcadan proqnozlar məlumdur. Ona görə də neft kontraktları imzalanan gündən Qərbin, Amerikanın biz dəfələrlə görürük. Avropa Birliyi'yle görüşmüşəm, mən Amerikanlarla da görüşmüşük, Avropa nümayəndələrini görürük. Bizə həmişə bir tövsiyə olur. Neftdən gələn gəlirlər təcili qeyri-neft sektorunun inkişafına istiqamətləndirir. Nəyə? Aqrar sənayesinin inkişafına, sənayenin inkişafına, ağır metallurgiyanın inkişafına. Ona çox təəssüf ki, Azərbaycan neftdən gələn gəlirləri xarici cəhsələrə sərf elədi. Məsələn, Azərbaycanda bu kristal var idi, o da evro 1 milyona başa gəlir. Bayraq meydanı 2 milyarda başa gəlir. 1 milyard əvvəlki, 1 milyardda indiki. Sonra da mənim ki, orada oğurluqlar, nəmliliklər. Və yaxud da Heydər Əliyev mərkəzi 1 milyard dollara başa gəlir. Azərbaycanda bu cürə nəhəng maliyyə vəsaitlərini sərf olunan və amma iqtisadi səmərəsi olmayan çoxlu belə layihələr həyata keçirildi. Bunlar da neftdən gələn gəlirlərin havaya sovrulması kimi baş verdi. Bugün o milyardların birini qoysaydın, Azərbaycanda ondan zavod tikmək olardı. Hər zavodda da bir məsələmin deyirəm, 1000 nəfər, 2000 nəfər işləyir. Bugün Azərbaycanda baxsaq, ixrac-ixal məsələsinə, Azərbaycanda ixal, ixracdan 10 dəfə çoxdur. Yəni biz daha çox alırıq, nəinki satırıq. Və elmi şəkildə sübut olunub ki, bu ixracat həm də bir siyasi məsələdir. İxal, ixracat siyasi məsələdir. Sən öz məhsulunla faktiki başqa xalqı idarə edəcək. Məsələn, bugün Çinin ucuz malları Azərbaycan cəmiyyətini idarə edir. Hamı Çinin məhsulunu almağa məcburdur. Həm də hər bir məhsul, o məhsulu istehsal edən xalqı təbliğat vasitədir, reklamıdır. Görürsünüz, maşına bax deyib Çin maşinidir, televizor olsa Çin maşinidir. Çinin adını eşitməyən adamın da beynin dərininə yerir. Yəni Azərbaycanda yanlış bir siyasət aparıldı. Neftdən gələn gəlirlər aidiyyatı üzrə sərf olunmadı. Bir hissəsində qızıl alınıb, prezidentin verdiyi məlumata görə. O da qızılın qiyməti nasıldır? Sabah qızılın qiyməti kəskin şəkildə aşağı düşəcəyi təqdirdə o pullar da havaya sovrulmuş olacaq. Amma indi hələlik qızılın qiyməti qalxır deyən, o müsbət yanaşıla bilər. Amma faktiki olaraq qızılın qiyməti aşağı düşəcəyi təqdirdə o neft fondundan gələn gəlirlərin də bir hissəsi olacaq. Azərbaycan o pulu investisiya qoymadı. Neft fondunda olduğu kimi saxlanılır. Məsələn, biz dəfələrlə deyim ki, Norveç təcrübəsindən istifadə eləmək olar. İnvestisiya, ən azı beynəlxalq investisiya bir fondu yaratmaq olardı ki, xaricilər gəlsin, heç olsa Azərbaycan pulun götürsün. Sonra da, indi baxın, prezident çıxışında deyir ki, biz bəzi layihələri həyata keçirmək üçün nəhəng kreditlər götürməyə hazırlaşırıq. Və Azərbaycanın özünün bu qədər əgər valyuta ehtiyatı varsa, nəyə görə böyük faizlərlə kredit götürməlidir? Yəni, burada çoxlu iqtisadiyyat sahəsində böyük boşluqlar var. Mən elə hesab edirəm ki, qeyri-neft sektorunun inkişafı ilə də bağlı Azərbaycan hökumətinin heç bir ciddi qərarı yoxdur, heç bir ciddi addımı yoxdur, heç bir ciddi proqramı yoxdur. Ona görə də prezident nə deyir? Neft və qaz qurtaracaq təqdirdə çox pis bir vəziyyətə düşəcək. İndi sual olunur. Ermənistan və Gürcüstanın nefti və qazı yoxdur. Nəyə görə onlar bizdən bugün yaxşı yaşayırlar? Orta əmək haqqı bizdən dəfələrdən çoxdur. Hətta neft qazımızın bugün, belə deyək, lazım olan səviyyədə ixrac ediriksə, həyat səviyyəmiz onlardan aşağı. Bəs sabah bu ixrac olmasa necə olacaq? O demək ki, Ermənistan və Gürcüstan bizdən həyat səviyyəsi 10 dəfə yüksək olacaq. Bu da nə qədər ordun olur olsun, nə olur olsun, Azərbaycanlıların ölkəni tərk etməsinə gətirib çıxacaq, ölkənin nüfuzunun aşağı düşməsinə və ölkədə negativ halların artmasına gətirib çıxacaq. Ona görə də neçə ki Azərbaycanda real iqtisadi islahatlar həyata keçirmir. İşsizliyin aradan qaldırılmasına bağlı heç bir addım atmır. Söhbət mövsüm işlərdən getmir. Tutaq ki, məsələn, xiyar çıxdı, xiyar satdı, alma çıxdı, alma satdı. Bu ixtisar mı? Söhbət o ixtisaslı əməkdir. İxtisaslı əmək bazarını Azərbaycanda neçə ki, böhranlı vəziyyətdən çıxada bilmirik. Tutaq ki, məsələn, zavodlar, fabriklər. Zavod, fabrik təkcə məhsul istehsal edir, həm də insan istehsal edir. Zavodda işləyən insanlar, deməli, siyasi fəlsəfədə belə bir fikir var. Deyir ki, kətdə yaşayanlar bitkilərin və heyvanların həyatı uyğuna ritminə yaşayırlar. Şəhərdə yaşayanlar saatın ritminə uyğun yaşayır. Nə deməkdir?
Məsələn, biz bilirik kənd uşağıyıq da, amma bilirik ki, gün çıxanda məsələn də heyvanın varsa aparsan çölə, gün batana yaxın gətirirsən. Yəni sənin də bundan başqa cürə hərəkət eləmə imkanı yoxdur. Yəni o heyvan nə vaxt yeyir, nə vaxt yatır, sən də ona uyğun yatmalısan. Və ya da kənd təsərrüfatı məhsulları bitki ilə məşğul müəyyən vaxtlarda həddən artıq zəhmət qoyursan, bitkinin o bezərmə vaxtı, müəyyən bir vaxtda buraxırsan ki, bitki yetişsin, istirahət etsən, sonra yığım vaxtı yenə də başlayırsan. Yəni sənin həyat ritmin o bitki, hansı bitkini ki becərsən, onun ritminə uyğundur və ya da hansı heyvanı satsan, o heyvanın ritminə uyğundur. Amma şəhər yerində, fabrik zavodlarda insanlar saatın ritmi ilə işləyir. 8 saatlıq bilirsən, 8-də gelib 8-də. Ondan sonra bu sənə nə verir? Həyatı planlaşdıra bilirsən, öz şəxsi inkişafı ilə məşğul ola bilirsən. Yəni nizamlı bir insana çevrilirsən. Şəhər adamı ilə və ya da belə dedi, işləyən fəhlə ilə kəndlinin fərqi bundan ibarətdir. Kəndli təbii ritmlərə uyğun yaşayır, fəhlə isə süni ritmlərə uyğun, sosial ritmə uyğun yaşayır. Və ona görə də urbanizasiya deyilir də, şəhərləşmənin ən əsas şeylərin nəticələrindən də biri əhalinin nizamlı hissəsinin getdikcə artması deməkdir. Hörmətli Hürriyyət TV izləyicilər, artıq bizi 400-dən artıq izləyicilərimiz var. Sizdən yenə də xahiş edirik ki, bəyənmə 200-ə yaxındır, bəyənməni artırasınız. Sizə təşəkkür edirəm. Sərdar bəy, belə deyək, Azərbaycan dövlət olaraq müəssisələr, fabriklər tikmədi. Bəs özəl müəssisələrin tikilməsində, yəni özəl sektorun inkişafında bəs nədən maraqlı olmadı? Azərbaycan investisiya üçün ən riskli ölkələrdən biridir. Burada o qədər məmur özbaşına var, məmurların iqtisadiyyata müdaxiləsi var ki, nə daxili investisiya, nə də xarici investisiya bura pul qoymur. Bəzi iri investisiya layihələri var, onlar da bilavasitə dövlətlə bağlı olduğuna görə, məsələn, neft çıxarmadır, qaz çıxarmadır, digər belə investisiyalar var ki, bunlara nədir? Amma başqa biz dediyimiz yol tutaq ki, aqrar sektorun inkişafı ilə bağlı, sənayenin inkişafı ilə bağlı, yüngül sənayenin inkişafı ilə bağlı və s. Bu sahədə demək olar ki, özbaşınalıq olduğuna görə heç siyasi investisiya qoyub nəsə eləmək istəmir. Bu bir, ikincisi də dövlətin özünün də bir istiqaməti yoxdur ki, bu Azərbaycan dövləti ümumiyyətlə nəyə görə nefti xammal kimi satmalıdır? Azərbaycanda Sovet hökumətinin vaxtında 2000-ə yaxın neft kimya kombinatı var idi. Məhz neftin son məhsul kimi satmasına görə. Biz indi nefti göndərik xaricə, ucuz qiymətə, sonra o neftdən alınan məhsulları baha qiymətə alırıq. Yəni öz neftimiz bizə ziyan gətirir. Kimcədə nə deməkdir? Çünki niyə? Biz onu düzgün istifadə edirik. Vaxtilə Mendeleyev deyirdi ki, nefti yandırmaqdansa kağız pulu yandırmaq daha səfər. Yəni neft o qədər qiymətlidir ki, onu kağıza satmağın özü ağılsızlıqdır. Mendeleyevin dediyi bunu deyir. O dedi ki, sən o dolları ki qazansan nefti, onu yandırsan daha yaxşıdır. Nə ki, nefti bir yanacaq kimi istifadə edəsən. Azərbaycanda neft kombinatları yox, fabrikləri yox. Bəs nədən neft dövlət olaraq heç olmasa, belə deyək, bir 5 yerdə, ən azı 5 yerdə mümkün idi. Müəyyən bölgələrin inkişafı üçün. Orada yüzlərdən işçi işləyə bilərdi. Belə deyək də 500.000 ailə dolana bilərdi orada. Dövlət özü olaraq heç olmasa müəyyən sayda, həcmdə bir müəyyən bölgələrdə neft ayırma zavodları tikə bilərdi və xam neftdən hazır neft məhsulları satan bir ölkəyə çevrilə bilərdi. Bununla da xam nefti ilə hazır neft məhsulları satan ölkə kimi daha çox bir neçə dəfə artıq pul qazana bilərdi. Nədən bu işə şərait yaratmadılar? Mən uzun müddət Azərbaycan iqtidarının, o Ramiz Mehdiyev tərəfindən müəyyən edilmiş siyasətin onunla bağlı kitab da yazmışam. Orada gəldiyim qənaət bundan ibarət ki, Azərbaycanda aparılan o vaxt ki, iqtisadi siyasətin əsas tərəfi məhsuldar qüvvələrin ölkəni tərk etməsinə istiqamətlənmir. Yəni elə bir siyasət aparılsın ki, əli iş tutan, sağlam, müəyyən bir sahədə ixtisası olan adam, elektrikdir, çingərdir ya nədirsə, bunlar ölkəni tərk edir. Doğrudan da ona nail oldular, hardasa 4 milyona yaxın Azərbaycan ölkəni tərk edir. Məsələn, bir 10 il bundan qabaq BMT-nin bir hesabatı var idi miqrasiya haqqında. Miqrasiya Komitəsinin hesabatı. Orada Azərbaycan öz ölkəsini tərk edən ölkələrin siyasətində 17-ci yerdə idi. Və yarım milyon adam müxtəlif Avropa ölkələrində statusda, miqrant statusu almaq üçün müraciət edir. Rəsmi BMT-nin verdiyi rəsmi məlumat. Bu, indi bayaq dedim sənə, bir 900.000 Azərbaycanlı Ukraynada yaşayır.
nə bilim 300 min Azərbaycanlı Belarus yaşayır, Orta Asiyada yaşayır, nə bilim Rusiyada yaşayır. Yəni Qazaxıstanda. siyasət bundandır ki, mümkün qədər çünki niyə bu Rusiyanın nəzarəti altında həyata keçirilirdi. Bu məhsuldar qüvvələr həm də dövlətin əsas müdafiə edən qüvvələr, cavan oğlanlar, enerjili ideyalar bu gün də Azərbaycandan İş görmə qabiliyyəti yaşanan güclü olanlar. 90% Azərbaycandan yaşayanlardan daha çox Azərbaycanla maraqlanırlar. Təəssüflərini bildirirlər, təklif verirlər, bizə o qədər müraciətlər var. Yəni onlar o adamlardır ki, onlar qalsaydı Azərbaycanı 10 dəfə bundan güclü bir Azərbaycan elər. Amma iki səbəb, iqtisadi və siyasi şərait elə yaradıldı ki, və qapıları da açdılar, o qüvvələr hamısı ölkəni tərk edən. Əsas Azərbaycanda ciddi iqtisadi islahatların aparılmamasının səbəbi ölkənin məhsuldar qüvvələrini ölkədən qovmaq idi. Bəy, sizdən razıyam. Burada məsələ nədir? Ramiz Mehdiyin vaxtında bu belə bir hal olub. Bəli, elə oliqarxlar var idi ki, Ramiz Mehdiyevdən də münasibətləri yaxşı idi. Həmin dövrdə onlara ayrı-ayrı bölgələrdə villa tikilirdi və həmin oliqarxların övladları 100 milyonlardan pulu başqa ölkələrdə, digər O da ölkələrdə ikinci səbəbdir. Məsələn, ölkədən gələn milli gəlir, ölkədə qalsaydı bir iqtisadi inkişaf olardı. Amma milli gəlirin korrupsiya yolu ilə ölkədən oğurlanıb çıxarılması və başqa ölkələrdə zavod, fabriklərə, nə bilim, məişət obyektlərin alınmasına, villaların alınmasına sərf olunduğuna görə o pul gətirən mübadilə şeyidir də, pul gətirən baxımından Azərbaycan demək olar ki, məhrum oldu, məcbur oldu oradan buradan kredit alsın, özü bahalı kreditlər alsın. O sahədə də yenə də işbaz adamlar girdi dövrüyə. Məsələn, tutaq 2% kredit almaq mümkün olan yeri getirir 10% kredit aldılar. Hansı ki, o da şapkazat məsələsi vardı. Uzun bir də Azərbaycan bir şeydə şapka deyilən bir anlayış var. Bugün hətta Qarabağın özünün ayrılan pulların böyük bir əksəriyyəti mənim sənin o gün bir Türk çıxış edirdi ki, İlham Əliyevə müraciət edir ki, sizin Qarabağa qoyduğunuz pulların 90%'ni məmurlar oğurlayır. Yəni bugün bəlkə də indiyə qədər Qarabağa qoyulan pul bütün Qarabağın məskunlaşmasına kifayət eləyir. Amma baxın, səmisi Qarabağ qaçqınlarına deyilən kimi 1 milyon, heç 100 bini oraya qayıtmıyor. 100 bindən bir qədər artığı qayıtmıyor. 10% qayıtmıyor. Bu yolla da hələ biz 20 ilə bütün Qarabağa məskunlaşır. Yəni o talançılığı və pulun ölkədən çıxarılması, o isti pul deyilir, yəni aktivistlər dövrə edib gəlir gətirə bilər, nə bilim, ölkənin sosial iqtisadi və onların bu cürə ölkədən çıxarılması ona gətirib çıxardı ki, Azərbaycan bu vəziyyətə düşdü. Yəni problem təkcə adamların yox, eyni zamanda pulun xaricə getməsi idi. Əsas problemlərdən biri ki, həm pul getdi xaricə, həm də adamlar ölkəni tərk elədi və indiki iqtisadi vəziyyət, bax, prezident etiraf edir ki, neft qaz qutarandan sonra Azərbaycan vəziyyəti ağır olacaq. Yaxşı, biz bu deyirik ki, vəziyyət ağır, bəs nə təklif edirsiniz, nə addım atmalıyıq? Məsələ budur.